Qərb ilə Azərbaycan əlaqələrinin hazırki səviyyəsinə, Qərbin Azərbaycanın haqlı mövqeyini müəyyən mənada dəstəklənməsi faktını da mən o baxımdan vurğulamaq istəyirəm ki, bu da Azərbaycan diplomatiyasının uğurudur. Bu bir növ, əlbəttə ki, Qərb və Rusiya tandemində olan məsələlərdən qarşı durmadan irəli gələn bir münasibətdirsə, digər tərəfdən də mən hesab edirəm ki, Azərbaycanın bölgədə güclənməsi, Azərbaycanın qlobal mənada uğurlu ölkəyə çevrilməsi, etibarlı partnyora çevrilməsi, Avropanın özünün bu dəqiqə hava və su qədər ehtiyacı olduğu enerji təhlükəsizliyinin təminatçısı roluna çevrilməsi mütləq şəkildə Qərbi də Azərbaycanla hesablaşmaq məcburiyyətində qoymuşdur. Və digər ən önəmli faktor da Azərbaycanın haqlı olması məsələsidir. Çünki bilirsiniz ki, dünyada bugün separatizmin tüğyan etdiyi bir vaxtda, dünya ictimaiyyətinin, dünya birliyinin belə bir bəlayla mübarizədə acizlik nümayiş etdirdiyi bir vaxtda Azərbaycan bölgədə separatizmin kökünü kəsdi. Əlbəttə ki, onlar mütləq şəkildə Qərb bu məsələni yüksək qiymətləndirməlidir. Çünki bu yalnız Azərbaycanı maraqlandıran məsələ deyil. Biz separatizmin kökünü kəsməklə həm də dünyada buna bir presedent yaratmış olduq. Biz elə həmin müşahidə missiyasını göndərən BMT-nin qətnamələrini, 4 qətnaməsini Ermənistanın saymaz yana, hörmətsiz yanaşdığı o kağız parçası olan 4 qətnaməsi, kağız parçası deyirəm, çünki BMT tərəfindən yerinə yetirilə bilmədi, Ermənistana yerinə yetirilə bilmədi. Amma o qətnamələri biz praktikada öz ordu qüvvələrimiz hesabına yerinə yetirmiş olduq. Eləcə də digər konvensiyaların suverenlik prinsipini özündə ehtiva edən Helsinki yekun aktı da daxil olmaqla, müharibə cinayətlərinin törədilməsini qadağan edən Cenevra konvensiyasının müddəalarını biz bugün yerinə yetirmiş olduq. O baxımdan da əlbəttə ki, Azərbaycan mütləq şəkildə əli sıxılası ölkəyə çevrilib bugün. Yəni, bunu Qərb dəyərləndirməmiş deyil, hərçənd ki, daxilində müəyyən fikir ayrılıqları, fikir şaxəlliyi yaransa belə, bu Qərbin yüksək qiymətləndirəcəyi bir məsələdir ki, qiymətləndirir də. Və BMT-nin müşahidəçi missiyası bilirsiniz ki, bugünə qədər Ermənistan ciddi cəhdlə belə bir beynəlxalq müşahidə missiyasının bölgəyə yerləşdirilməsinə, Rus sülhməramlı qüvvələrinə paralel qüvvələrin sanki Ermənistanın maraqlarını təmin edəcək qüvvələri olacağını düşünərək onlar bu beynəlxalq müşahidəçilərin bölgəyə yerləşdirilməsinə çalışırdılar. Elə təxribatlardan az öncə danışdı, o təxribatların icra olunmasında da əsas məqsədlərdən biri həmin müşahidə qrupunun, müşahidəçi qrupun bölgəyə gətirilməsi idi ki, eskalasiya yaşansın, atəş açılsın, deyək ki, müşahidə missiyasından da kimlərsə zərər çəksin, sanki dünya ictimaiyyətinin də bu minvalla diqqəti yönləndirilsin həmin məsələ və digər eyni zamanda maraqlar da var idi. Amma bugünkü reallıqlarda bilirsiniz ki, antiterror tədbirlərindən sonra Azərbaycan bölgədə həqiqətən də Azərbaycan əskəri də diplomatiyası da tarix yazır. Bunlar, mən hər dəfə bu fikrimi bildirirəm ki, bu şagird olarkən tarix kitabında altını müəllimimiz xüsusi cümlələrin altını xət çəkdirirdi ki, bunları mütləq yadınızda saxlayın. Bax, bu hadisələr həmin o altından xət çəkiləcək hadisələrdir. Çox önəmli hadisələrdir həqiqətən də. Bugün üçün bəlkə o isti-isti onu biz çox da... Yuxu kimi gəlir, çox da yaxşı anlaya bilmirik, amma nəticələrini gördükcə biz çox yaxşı anlayacaq ki, əslində bölgədə nələr baş verib, Azərbaycan nələri yarada bilib bölgədə. Yəni, separatizm yükü elə bir bəla idi ki, bu yük. Bu, yalnız 2020-ci ildə olan prosesin bitməsi deyil. Bu, 1813-cü ildən əsası qoyulan proseslərin aradan qalxmasıdır. Senarinin suya atılması deməkdir. Hansı senari ki, o senarinin nəticəsində ermənilər bölgəyə köçürülmüşlər, o senarinin nəticəsində türk coğrafiyası bölünmüşdür. Biz artıq bunlar uğrunda istiqamətində çox ciddi addımlar atırıq. Yəni, ona görə də bu əlbəttə ki, bölgədə yalnız dediyim kimi Azərbaycanın uğuru deyil, həm də insan haqlarının, hüquqlarının təminatı deməkdir. Ona görə də bugün düz deyil, Ermənistanın istəyi ilə də olsa, amma həmin müşahidə missiyasının bölgəyə yerləşdirilməsinə Azərbaycan razılıq verdi, o rezident əlaqələndirici çərçivə, qrup çərçivəsində. Və bu da yenə deyirəm, bizim strateji qiymətləndirəcəyimiz önəmli bir məsələdir ki, bugünə qədər elə ən sonda antiterror tədbirlərindən sonra kütləvi bir köç yaşanır və bu məsələdən də Ermənistan bir kampaniya kimi istifadə edir. Biz də yenə dünya ictimaiyyətinin diqqətinə açıq şəkildə sərgiləyirik. Gəlin, baxın, hesabatlarınızı verin. Əgər haqq gözü ilə baxırsınızsa, real olanları hər halda ki, realda qiymətləndirəcəksiniz, obyektivə qiymətləndirəcəksiniz. Ki, BMT-nin mən düşünürəm ki, fərqli bir yanaşma ortaya qoymağa istəsəydi də çarəsi yox idi. Ən birincisi, real faktlar
buna əsas verilmir ki, BMT fərqli hesabatlar ortaya qoysun. Digər tərəfdən BMT-nin özünün Ermənistanın saymaz münasibət göstərdiyi qətnamələri var idi ortada. Bu qətnamələrə də zidd olardı bugün fərqli bir münasibətin sərgilənməsi. Ümumiyyətlə BMT-nin təsir mexanizmi sıfıra bərabərdir. Sıfıra bərabərdir. Onların biraz reputasiyasını qaldıran da əslində Sayın Erdoğan oldu. Quteyreş ilə misal üçün o taxıl dəhlizinin açılması. Ondan sonra BMT Türkiyədən istifadə edib bir qədər nüfuz qazana bildi. Ancaq biz bilirik ki, son 20 ildə, 25 ildə xüsusilə BMT-nin təsir mexanizmi sadəcə sıfıra bərabərdir. Sıfıra bərabərdir, bəli.